Hörmətli müəllimlər, davam edək. Tənliklərimizə aid növbəti qaydalarından, növbəti testlərin izahları ilə. Hörmətli müəllimlər, əgər tənliklərimizdə fikir verəcəksiniz, hesab əməlləri olsa, mötərizə olsa və məhsullar da təbii ki var, əvvəlcə hesab əməllərini həll edirsiniz, tənliyimizi daha sadələşdirirsiniz. Sonra adi bildiğimiz qaydayla tənliyimizi daha sadə forma, daha sadə tənliyə gətiririk. Məsələn, belə bir tənlik verir bizə. Baxın, belə bir tənlik verir. Görürsünüz, burada hesab əməlləri ilə bağlı misallar var. Əvvəlcə onları hesablayırıq. Əvvəlcə mötərizəmin içərisinə baxın. 9 vuraq 4 üstə qələ 2x. Bunu sadələşdirək. 9-u vuraraq 4-ə. Eləyər 36. Üstə gələk. 2x bölünsün 2. Üstə qələ 7 bərabərdir. Burada da alınır. 5 vuraq 6 30. Tənliyimizi bir qədər sadələşdirdik. İndi bir şey qeyd edeyim, hörmətli müəllimlər. Əgər mötərizənin daxilindəki hər bir ədəd mötərizənin kənarında bölünsün verilmiş ədədə bölünürsə tam olaraq, elə bölüb mötərizəni ata bilərsiniz. Baxın, burada 36 da 2-yə bölünür, mötərizənin kənarındakı bölünsün 2-yə. 2x də 2-yə bölünür. Elə onu birbaşa yaza bilərik ki, 36-nı bölər 2-yə, eləyər 18, üstə gələk. 2x də 2-yə bölərik, eləyər 2. Sadələşdirərik bunu. Üstə gələ 7, bərabərdir 30. Və hörməti məmlə bir şey de qeyd edin. Olar, olar, müəllim. Bir də özür istəyirəm, izah edirəm. Olar, müəllimə. Bu da işimizi daha rahatlaşdırmaq üçün yenə deyirəm. Əgər mötərizənin daxilindəki hər bir ədəd onun kənarında verilən ədədə rahat şəkildə bölünürsə, elə birbaşa bölmək mümkündür. Yəni, görürsünüz, mötərizənin kənarında bölünsün 2-dir. Mötərizənin daxilində 36-dır, bir də 2x-dir. 36 2-yə bölünür, bəli. 2x 2-yə bölünür, bəli. Elə birbaşa bölürük, yazırıq 18 plus x. İşimizi daha rahatlaşdırmaq üçün. Hamıya aydın olur bu hörmətli müəllimlər, bu hissəsi. Kim başa düşmədi bu hissəsini? Ham başa düşdü bu hissəsin. Necə elədik biz? (18 + 2) = 7. Burada eləyir 25. Birbaşa 18-ə 7-ni toplayırıq. Üstə gəlsin 2. Bərabərdir 30. Buradan x bərabərdir. 30 çıxılsın 25. Bu da eləyir 5. Deməli, bizim tənliyimizin cavabı elədiyi 5, hörmətli müəllimlər. Tənliyimizin kökü. Bunları qeyd eləyin. Bəli. Bəli. Mən indi bunu başqa yolla da eləyəcəm bu tənliyimizi. Diqqətlə baxın, görün, səhvi özünüz harda edirsiniz. Yəni, izah edeyim. Bu tənliyimizi başqa yolla da həll etmək olar, hörməti müəllimə. Bir dənə izah edirəm də, tələsməyim həllimə. Baxın, bunu başqa yolla da eləmək olar. Mötərizənin içərisindəki məhsul və ona kənardan bölünmüş 2. Bunu bütöv məhsul kimi saxlayırıq. 30 qalır olduğu kimi. Üstə qələ 7 keçir bu tərəfə, olur çıxılsın 7. Bunu yazdıq.
Sonra alınır. 36 üstelikle 2 kız bölünsün 2. Bərabərdir. 30'dan 7 çıxırıq 23. Ardıcılıqla həll eləyəlik gedəcəyik. Sonra ne edirik? Buna bir dənə məhsul üçün baxırıq. Elə təsəvvür edin ki, bu yazıb ki, bizə x bölü 2 bərabərdir 23. Buradan x nəyə bərabər olur, hörməti müəllimlər? 23 vuraq 2. 46'ya. Bizdə də indi x deyil də, x-in əvəzinə bax bu ifadədir. Yəni, 36 üstəgələk 2 kız bərabərdir 46'dır. Buradan bu 2x'i məhsul kimi saxlayırıq. Nə yazırıq? 46 çıxılsın 36'ya. Buradan 2 kız bərabərdir. 46'dan 36 çıxırıq. Eləyir 10. X'i də tapsaq. 10'u bölərik 2'yə. Eləyir 5. İndi buyurun. Kimin sualı varsa işləyirəm. Başa düşdüz əzizə müəllimə. Müəllimə, mən o bayaq yazdığım qayda işi daha da rahatlaşdırır. Daha sadə yoludur onun. Onun üçün həm onu yazdım, həm də bax bu yolla da yazdım. İndi necə rahatlıq eləyə bilərsiniz? Aysel müəllimə, siz də başa düşdünüz. Nəsə yazmışdınız aşağıya, gördüm. Hə, olar müəllimə. O yolla da olar, mən yazdığım yolla da olar. Mən yazdığım yolla o vaxt da eləyirsiniz ki, əgər mötərizənin daxilindəki hər bir ifadə mötərizənin kənarında bölünmüş ədədə bölünürsə tam şəkildə, o zaman onu bölürsünüz, rahatça sadələşdirirsiniz. Vəssalam, burada elə bir şey yoxdur. Keçər mətin müəllimlər növbəti bir test tapşırığımıza. İndi diqqətlə baxın. Bəzi bizim test tapşırıqları var ki, tənliklərə aid. Həmin tənliklərdə biz bir yox, artıq 2 dənə mötərizədən istifadə edirik. Bunlara diqqətlə qulaq asın. 2 dənə mötərizədən istifadə edəndə, hörmətli müəllimlər, ümumiyyətlə çox mötərizəli tənlikləri həll edəndə kənardan kənara doğru mötərizələri açırıq biz. Əvvəlcə ən kənardakı mötərizəni, sonra daxildəki mötərizəni. Yenə də qaydamızda bayaqçı kimi izah elədim ki, mötərizənin daxilində məhsul varsa bütün mötərizəyə məhsul kimi baxırıq. Eyni zamanda mötərizəyə sol və sağ tərəfdən vurulmuş, bölünmüş ədəd varsa, onlar da məhsula daxil edilir. Ondan sonra ardıcılıqla tənliyimizi daha sadə formaya gətiririk. İndi diqqətlə baxın. Belə bir tənlik verir bizə. 60 çıxılsın. 2 vuraq mötərizə, mötərizənin içərisində bir dənə də mötərizə, 4x çıxılsın 4, çıxılsın 8, bərabərdir 44. İndi diqqətlə baxın, hörmətli müəllimlər. Baxın, mötərizədir, mötərizənin içərisində mötərizədir və bütöv mötərizəyə kənardan vurulmuş ədəd var. Deməli, onda bu kənardan vurulmuş ədəd daxil olmaqla bütöv bu mötərizənin hamısına bir dənə məhsul kimi baxırsınız. Aydın oldu bu hissəsi. Əvvəlcə buna bütöv məhsul kimi baxırsınız. Yəni, elə təsəvvür edin ki, 60 çıxılsın. Bax, bu bütöv məhsul x, buna bir dənə x desək, bərabərdir 44. Buradan x bərabərdir 60 minus 44 bərabərdir 16'ya. Bunu mən sizin başa düşməyiniz üçün yazmışam. Əslində biz bax bu iki dənə, bax bu hissəni biz yazmırıq. Beynimizi hesablamalıyıq. Mən indi onu yazdım ki, başa düşəsiz. Deməli, hörmətli müəllimlər, biz nə yazacağıq? Bütöv bu məhsul olan ifadə 2 vurulsun 4x plus 4 çıxılsın 8 bərabərdir. 60'dan da 44 çıxdı, qaldı 16. Ondan sonra hörmətli müəllimlər, yenə bütöv bu mötərizəyə, bax, bax, bu mötərizəyə hamısına, indi buna bir də məhsul kimi baxırıq. Onda nə olacaq? Bu məhsul ifadə, yəni 4x, artıq mötərizənin biri gedəcək hörmətli müəllimlər. 4x plus 4 çıxılsın 8 bərabərdir
Bu ifadə 16 olduğu kimi qalır. Bax, bu 2-ni keçirdiyində bu isə bölünsün 2. Çünki burada 2 vurulsun idi, bu tərəfə keçir, əks şahindən bölünsün. Ondan sonra yenə bir qədər də sadələşdiririk. 4x plus 4 çıxılsın 8. Bərabərdir. 16-ni 2-yə bölük eləyir 8. Yenə bir qədər də sadələşdirir. İndi buna bir dənə məhsul kimi baxsaq. 4x plus 4 bərabərdir. Bax, bu 8 olduğu kimi qalır. Bu, biri 8 gəlir bunun yanına. Burada çıxılsın 8 idi, keçir bu tərəfə, olur üstə gəl 8. Buradan 4x plus 4 bərabərdir. 8-ünsə 8 eləyir 16. İndi biraz da sadələşdirsək, bu 4x bərabərdir. 16-dan çıxırıq, 16 qalır, bu 4 keçir bu izə. 16-dan çıxırıq 4. Buradan 4x bərabərdir, 16-dan da 4 çıxırıq 12-yə. X də bərabərdir, 12-ni bölürük 4-ə, eləyir 3. Düzdür, biraz uzun oldu. Məhli gəl ki, gedişatı ham başa düşdü. Kiminsə sualı varsa, buyursun hörməti müəllimlə, gedişat barədə. Buyurun, eşidirəm. 2-nin sualı var. Harasını başa düşməliyiz müəllimə? Aha, hə, indi başa düşdü, əlaf. Elə bilin, başa düşmədiniz. Yəni, əslində, burada elə bir çətin bir şey yoxdur. Gedişatı bir dənə artırlığı izləmək lazımdır. Necə? Xeyr, müəllimə. İki dənə mötərizə olanda siz o ikini mötərizənin daxilindəki ifadəyə vura bilməzsiniz. Çünki iki dənə, görsünüz, mötərizə var. Ona görə sol tərəfdə, sağ tərəfdəki ədədi bölürsüz mötərizənin qarşısında olan ədədə. İki vurulsun, bəs mən onu izah edəm. O cür onunla, yolla olsaydı, mən onu sizə başlardım. Bu cür eləmək lazımdır. İkini keçirdirik mötərizənin sağ tərəfinə, üzr istəyirəm, bərabərliyin sağ tərəfinə. Vurulsun, iki keçdi bu tərəfə oldu, bölünsün iki. Ondan sonra artıq tənliyimiz bir qədər sadələşir və ardıcıllıqla daha sadə tənliyə gətirilir. Aha. Başa düşdüz, lap yaxşı. İndi keçək, hörmətli müəllimlər. Bir qədər başqa tip suallarımıza. Çoxdur suallarımız. Bizə indi belə bir tənliyi verir, hörmətli müəllimlər. Diqqətlə baxın. Belə bir tənlik 32 üstə gəlinsin. 2 dənə mötərizə 5x plus 35 bölünsün 9 çıxılsın 2 mötərizəni bağladıq və bir dənə də mötərizəni bağladıq. Bölünsün 7, bərabərdir 5. Bu biraz daha çətin mötərizə kimi görünə bilər bizə. Amma əvvəlcə hardan başlamaq lazımdır, diqqətlə ona baxın. Fikir verin, hörmətli müəllimlər. Mötərizələrdən sonra bölünsün 7, bərabərdir 5. Görsünüz, burada 3 dənə mötərizə var. Ona görə, bax, bütöv, bu bölünsün 7-yə qədər. Buna bir dənə hamısına məhsul kimi baxırıq biz. Yəni, buna x kimi baxırıq. X kimi baxırıq və sağ tərəfdə burada bölünsün 7 bərabərdir 5. Bu bölünsün 7 keçəcək bu tərəfə, olacaq 5 vuraq 7. Yəni, tənliyimiz olacaq bu şəkildə. 32 üstə gəlinsin. Diqqətlə baxın, hörmətli müəllimlər. 5x üstə gələk 35 bölünsün 9. Çıxılsın 2, mötərizəni bağladıq, bərabər 5-i vurduq 7, 35.
İndi əlbəttə müəllimlər, burada bizim ixtiyarımız var ən kənardakı bu mötərizəni atmağa. Bu ən kənardakı bu mötərizəni ata bilərik. Bunun bizə çünki heç bir əhəmiyyəti yoxdur. Artıq tənliyimiz 2 dənə mötərizəni asılı vəziyyətə qaldı. Burada 3 dənə mötərizə ona görə idi ki, çünki bu 3-cü mötərizənin də kənarında bölünsün 7 var idi. Biz bu bölünsün 7-ni sadələşdirəndən sonra artıq 3-cü mötərizəyə heç bir ehtiyacımız qalmır. İndi biz baxın, bax bu ifadəyə biz məhsul kimi baxırıq. Və bu ifadə üstə qələ 32 keçir, bax bura. Yazırıq. 5 x üstə qələ 35 bölünsün 9 çıxılsın 2. Bərabərdir. Bu 35 qalır olduğu kimi. Bu 32-ni keçirdəndə bu tərəfə nə olacaq? Çıxılsın 32. Tənliyimiz indi bir qədər də sadələşəcək. Bunu olduğu kimi saxlayırıq yenə. Diqqətlə gedişatı ardıcılığına fikir verin, hörmətli müəllimlər. 5 x üstə qələ 35 bölünsün 9 çıxılsın 2. Bəli. 35-dən 32 çıxırıq, eləyir 3. İndi hörmətli müəllimlər, baxın, artıq biz ixtiyarımız var ki, ən kənardakı bu mötərizəni də ataq. Bu mötərizədən də bizim ehtiyacımız yoxdur. Artıq tənliyimiz bir mötərizənin asılı vəziyyətə qalır. Və deyirik ki, biz mötərizə və onun kənarında ona bölünsün, vurulsun ifadə olanda hamısına bir yerdən məhsul kimi baxırıq. Yəni, 5 x üstə gələk 35 bölünsün 9. Buna bir dənə məhsul kimi baxırıq. Bərabərdir. Bax, bu 3 qalır yerində. Bu çıxılsın 2-ni keçirdir bu tərəfə. Olur üstə gələ 2. Baxın, burada çıxılsın onda bu tərəfə keçir. Olur üstə gələ 2. Buradan 5 x üstə gələ 35 bölünsün 9 bərabərdir. 3-ünsünə 2 gəlir, eləyir 5-ə. Sonra nə qalır? Bu ifadə 5 x üstə gələ 35 bərabərdir. Bu 5 qalı yerində bu 9-u keçirdir bu tərəfə. Bölünsün 9 idi olacaq, vurulsun 9. 5 vuraq 9. 5 x üstə gələ 35 bərabərdir. 5 dəfəm 9, 45. Sonra hörmətli müəllimlər, burada nə alınır? 5 x bərabərdir. Bu 45 qalı 35 keçir bu tərəfə. 45 çıxılsın 35. Buradan alınır 5 x bərabərdir. 45-dən 35 çıxır, eləyir 10. Buradan da x-i tapsaz, x bərabər olur 2. Deməli, bizim tənliyimizin kökü x bərabərdir 2 imiş. Buyurun, hörmətli müəllimlər. İndi kimin nə sualı varsa bu tənliyə aid. Soruşsun, izah eləyək təkrar. Buyurun, hörmətli müəllimlər. Aytəc müəllimə, Səxavət müəllimə, Rüyəngiz müəllimə. Necə? Eləyəcəm. Pozə mənə maraqlıdır ki, bunların hamısının belə başa düşdüm ki, hamı başa düşdü. Aytac müəllimə, başa düşdü siz? Aynıra müəllimə, Aysel müəllimə, Əzizə müəllimə. Əzizə müəllimə gördüm, başa düşdü. Lap yaxşı. Hamı başa düşdüyünə görə əla. Keçək o zaman başqa bir sualımıza. Bu da belə bir çətin sualdır.
üstə gələk. 65 bölünsün 48 çıxılsın 3'i kız üstə gələk 6 bölünsün 2 minus 10 bərabərdir 15. Belə bir tənliyə verib bizə, hörmətli müəllim. Diqqətlə baxın. Əvvəlcə baxın, biz nə demişdik? Mötərizə daxilində mötərizə olsa da belə, əgər mötərizənin kənarında ona vurulsun, bölünsünlə bağlı nəsə bir əməl gördüsə, bütöv hamısına bir yerdə məhsul kimi baxırsınız. İndi baxın, görürsünüz, mötərizə daxilində mötərizələr var bizdə və mötərizənin də kənarında bölünsün ifadəsi var. Ona görə, bax, buna qədər bölünsün ifadəsindən başlayaraq mötərizənin qutaracağına qədər hamısına məhsul kimi baxırıq. Yəni, bu ifadəni ayrıdan yazaq. 65 bölünsün 48 çıxılsın 3'i kız. X plus 6 bölünsün 2 minus 10 bərabərdir. Baxın, burada görürsünüz 2 üstə gəlinsin. Bu bir dənə bizim x-imiz olsa, burada 15 qalır yerində. Bu 2-ni keçirib gətirib bura. 15-dən çıxırıq 2-ni eləyir 13. İndi hörmətli müəllimlər, bu ifadəyə bütöv məhsul kimi baxsaq, sonra nə yazacağıq? Bu ifadə nəyə bərabərdir, hörmətli müəllimlər? Buna bir dənə x kimi baxsaq. Bu ifadəmiz nəyə bərabər olacaq? Kim deyə bilər? Bəli, bəli. 60. Xeyr. 65 böl 13. Mötərizənin daxilindədir 10. Siz 13-dən 10-u necə çıxa bilərsiniz? Mötərizədən azad olan ifadə burada bir dənə 65 bölünsündür. 65-i bölünsün 13-ə. Axı biz bu mötərizə daxilində bütöv hamısına, axı məhsul kimi baxırıq biz? Yazmışam axı, görsünüz x. Ona biz məhsul kimi baxırıq. Ona görə bu məhsul olan ifadə hələ ki mötərizənin içərisindədir 10. Ona görə onu əl vura bilmərik. 48 çıxılsın, 3x plus 6, diqqətli olun biraz, bölünsün 2. Çıxılsın 10, bərabərdir, bəli, müəllimə düz idi, 65-i bölüyü 13-ə eləyir 5. İndi hörmətli müəllimlər, bizim ixtiyarımız var, bax, buradan bu mötərizəni ataq. Bu mötərizəni ata bilərik. Mötərizəmiz artıq gördük, 2 dənə mötərizəmiz qaldı. İndi hörmətli müəllimlər, diqqətlə baxın. Bax, biz buna bir dənə məhsul kimi baxacağıq artıq. Ondan sonra bu çıxılsın 10 keçəcək bu tərəfə, olacaq üstə gəlin. Yəni, 48 çıxılsın 3x üstə gələk 6 bölünsün 2 bərabərdir 5 üstə gəl 10. Yəni 15. Və indi hörmətli müəllimlər, diqqətlə baxın, bizim artıq bu mötərizəni də atmağa ixtiyarımız var. Və salam, tənliyimiz bir qədər də sadələşdi. İndi baxın, bax, bunların hamısına bir dənə biz məhsul kimi baxsaq, mötərizə daxilindəki məhsul və dedi ki, ona kənardan vurulsun, bölünsün bu ifadələr də daxil. Hamısına bir yerdə məhsul kimi baxırıq. Onda bizim ifadəmiz alınır beləncəyinə. 3x üstə gələk 6 bölünsün 2 bərabərdir. Sonra nə olacaq, hörmətli müəllimlər? Kim deyə bilər? Nəyə bərabərdir bizim bu məhsul ifadəmiz? Bəli, 48-dən yox, çıxılsın 15. Qarışdırmayın, çıxılsın 15.
bərabəri olur 33'e. Ondan sonra bax bu tənliyimizin bu hissəsinə, buna bir dənə biz məhçul kimi baxırıq. Tənliyimiz bir qədər də sadələşir. 3 x üstə gələ 6 bərabərdir. Bu 33 qalır. Bu bölünsün 2-ni keçirdirik bu tərəfə. 33 vurulsun 2. Buradan alınır. 3 x üstə gələ 6 bərabərdir. 33 vururuq 2-yə. Eləyir 66. Buradan 3 x bərabərdir. 66-dan çıxırıq 6-nı 60-a. X də bərabərdir. 60-ı bölürsüz 3. Bu da bərabər olur 20. Aydın oldu hörmətli müəllimlər. Kimin sualı varsa buyursun. Bu da növbəti tənliyimizdir. Çətin tənlikdir. Bunların hər birini qeyd edin hörmətli müəllimlər. Yazın özünüzdə nümunə kimi. Sual var hörmətli müəllimlər bu tənliyimizə aid. Bir də soruşam. Sual var hörmətli müəllimlər. Hamı başa düşdü? Səxavət müəllimə, Aytac müəllimə, Ruhəngiz müəllimə. Hamı başa düşdü? Aha, lap yaxşı. Hamı başa düşdüsə, keçək növbəti başqa bir test tapşırığımıza. 69 yazın. 69 çıxılsın. 50 üstə gələk. 92 çıxılsın 16 kız. Bölünsün 6. Bərabərdir 17. İndi biz hörmətli müəllimlər ən kənardakı mötərizədən başlayaraq hamısına məhçul kimi baxırıq. Görürsünüz, burada mötərizənin kənarında vurulsun, bölünsün, yoxdur. Ona görə mötərizələr ən kənardan ən axırına qədər olan hissəsini bir də məhçul kimi baxırıq. Onda bu məhçul bərabər olacaq. Əli çıxılsın, 92 çıxaq, 16 qız. Bölünsün 6. Bərabərdir. 69-dan 17 çıxırıq hörmətli müəllimlər. Qalır 52. İndi baxın. Bizim ixtiyarımız var bu mötərizənin birini artıq atmağa. Bu mötərizəni atdıq. Tənliyimiz bir qədər sadələşdi. Sonra nə edirik hörmətli müəllimlər? Hansı hissəyə məhçul kimi baxırıq? Kim deyə bilər? Xeyr. 92 çıxılsın 16 x bölünsün 6. Buna hamısına məhçul kimi baxırıq. Sonra düz deyir. Müəllimə düz dedi. 52-dən də çıxırıq 50-ni. 92 çıxır. Mikrofonlar bağlayaq. Mikrofonlar bağlayaq. Bölünsün 6 bərabərdir. 52-dən çıxırıq 50-ni eləyir 2. Sonra hörmətli müəllimlər, bax bu hissəyə biz məhçul kimi baxırıq. Onda olacaq 92 çıxılsın 16 qız. Bərabərdir 2 vurulsun 6. Bu deyilir 12. İndi buradan 16 x bərabər olacaq. 92-dən 12 çıxırıq. 16 x bərabərdir 92-dən 12 çıxırıq eləyir 80-a. Buradan da x bərabərdir 80-ı bölü 16 eləyir 5. Deməli, tənliyimizin kökü 5-ə bərabər imiş. Hörmətli müəllimlər. Aydın oldu. Bu da bizim növbəti qaydamız. Hörmətli müəllimlər, dərsimizin ikinci səsinin video izahı bu qədər.